Ələt Astara avtomobil yolunda yol qəzası baş verib. Tartivazın məlumatına görə hadisə yolun 105-ci kilometrində Şorsulu istiqamətində qeydə alınıb. Belə ki, Nissan markalı minik avtomobili maniyəyə çırpılıb. Hadisə yerinə Cəlilabad rayon Mərkəzi Xəstəxanasının təcili tibbi yardım avtomobilləri cəlb olunub. Yaralılar xəstəxanaya çatdırılıb. Hadisə nəticəsində 1998-ci il təvəllüdlü Etibar Əliyev, 2016-cı il təvəllüdlü Sadiq Əskərli, 2008-ci il təvəllüdlü Yusif Ağayev, 1983-cü il təvəllüdlü Mətanət Əskərova xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Mərifət Səmədli, Tural Nəsirov, Samirə İsmayılova, Şorsulu.